Vaxtınız xeyir, dəyərli dostlar. Sabunçu rayonunda gözəl bir evimiz yenə satışa çıxıb. 3 sot torpaq sahəsində inşa olunub, qubçalıdır. 4 otaq, 135 kvadratlıq həyət evidir. Ev yerləşir Zabrat Məhəmməd yolu istiqamətində, Zabrat dairəsindən bir bağlıca qabağa. Mən şıxları yandırım bunu. Əsas yoldan 70-80 metri bir məsafədədir. Çox keyfiyyətlə tikilib. Tikiliş nəfə qala bilməz. Betonundan tutmuş kəmərinə kimi hər şey qaydasındadır. Həyəti də göz qabağında. Daxılaq yerin çərçinə. Bu mətbəxidir. Mətbəxdən terasa qapı qoyulub. Yəni elə birbaşa ora çıxmağa çay içməyə şərait yaradılıb. Bura zalıdır, haradasa 7 metrə yaxın zalı var. Eni 70 olar yəni ki. Bunlar isə yataq otaqlarıdır. Çox gözəldir, 88 min manatdan başlayır. Təbii ki, real zara İndirimlər düşünmək olar. Ev haqqında qısa məlumat verdim. Nə qaranlıq qalıbsa əlavə nömrə qoyacaq, əlavə saxlayıb, danışıb ətrafın məlumat verə bilərəm.